Selam dostlar, necesiniz? Bugünler biz sizinle gördüğünüz gibi AliExpress'ten geydiyattan geçirip bu bizim geydiyatımız nedir? Neyin əməliyyə? Birinci növbədə burada vırırıq Facebook vesaire daxil ola bilər, ama mən sizə məsəl görürüm ki, geydiyattan keçir, registrasiya vura. Diqqətlə qulaq asın, oturun ekrana qulaq asın. Deməli, burada birinci növbədə bizə deyir ki, poştanı yaz. Poştanı diqqətlə yazmaz. Səhv eləməmsə, aha, burada məndə poçta nə dərdi? Ha, 98. Yox, mən səhv yazdım. Dəqiqə. Aha. Və onu ki, diqqətli olmaq lazımdır. Ha, Markovanar sizin Gmail. Baba deyil. Yazdıq. Sonra yazırıq. Adımız nədir? Familiyamız. Ve birinci hərfi böyük nə yazmaq məsləhət görürəm. İndi mən burada balacana yazdım. Onun önəmi yoxdur. Parol fikirləşin. Tekrar yazın parolu. Ve bu şekilde gördüğümüz rəqəmləri yazmalıyıq. S, P, G, D. Eğer yaxşı görmüşsə, onda burada abnavit fırısı şekil değişir ve sazda profil knopkasını vururuz. Hamısını yazdıq. Burada mən nədənsə təəccüblü gəldi. Bu momentdə qeydiyyatdan keçəndə saytın özündə yazıram məlumatları. Sazdat baş profil vurduqda isə keçmir nədənsə. Ona görə bizim bir çarəmiz qalır. Facebook'la keçib ondan sonra içinde düzeltme. Gəlin bu variantda da baxaq. Kakraz sizin için rahat olur. Protojet kanalına çerezi Facebook geçirəm. Gördüğümüz gibi burada ve bunu yeniden anlamı derim. Yani vururam alınmır. Ben məlumatdan hamısını yazıram. Yazdım. Yani saytın özünde işlemedi. Ola bilər sizdə də belə bir şey olsun. Yəni tək bu, yəni dəqiqə R B5S tək bu, yəni problem məndə deyil. Yəni dəxli yoxdur ki, mən Opera ilə girmişəm yoxsa Google ilə girmişəm. Yəni ikisində də eyni şeydir. Ona görə white-ı vuraq. White-ı da biz hələlik yəni 2 verin Google parol. Kod. Göstərdi ki, mən buna daxil olmamışam. Ama burada isə biz Google'dan daxil ola bilərik. Gəlin Google'dan daxil olaq. Google accountumuzdan daxil olaq. Google accountumuzda seçirik. Hansı Google accountu seçirəm. Mən həmən o qeydiyyatdan keçdiyim Google account seçirəm. Hansı ki baba budur. Ve biz burada deməli paro olsun elə. Deməli benim bu nədir? Yazıb Malikov Anar 98 gemi adımız. Gəlin biraz düzəldək bunu. Böyük nəniyə.
Ve burada bizde parol ve create my account, yani öz accountumuzu düzeldi. Çünkü biz Google'dan daxil olduq, hansı ki təzə mən Google açmışam nümunə için elə bilən, yani onun vasitəsilə biz qeydiyyatdan keçirik. Çünkü bizde alınmadı saytın özündən qeydiyyatdan keçmək, ama biz nə edəcəyik? Google vasitəsini keçib, sonra indi isə bunun içində başqa variantlara da baxacağım. Deyə zəhmət olmasa gözləyin. Məsələn, biz sizinlə gözləyirik. Biraz bu balacalaşdıraq ki, siz də yaxşı görə bilərsiniz. Və burada bizdə yazdı ki, biz keçdik, qeydiyyatdan keçdik, əla, super və nə deyir, bizim adresimizə məktub gəlib və biz bu məktubu aktiv eləməliyik. Təsdiqləməliyik, daxil olub AliExpress-dən gələn məktuba. Göstərdik ki, biz qeydiyyatdan keçmişik və aktiv eləyirik. Aktiv eləməsək burada profildə heç nə eləmək olmur. Və bizdə aktiv olundu. Aktiv olunduqdan sonra biz deməli birinci növbədə lazımdır öz profilimizə girək. Profilimizə girməmişdən əlavə gəlin girək dəyişək gələn dəfə. Burada mənim zakazımdır və bir dəqiqə tapın nastroyka profila. Buradan tapırıq. Əgər deməli burada axtarsanız, görsəz ki burada tapa bilmirsiniz, beləncə yəni daxil ola bilərsiniz. Birinci növbədə burada bir şəkil qoya bilərik. Üstünə vurduqda biz hər hansı bir şəkli seçib qoya bilərik burada. Yəni ona görə upload vurub upload vururuq və buradan biz hər hansı bir şəkli seçib yükləyə bilərik. Dalım ki, gəlin. Aha. Dalım ki, bu şəkli istəyirəm. Gəlin bu şəkli qoyaq və bu şəkildə biz sifətimizi düzəldirik. Deməli, yükləmək qoyuruq. Və bizim şəklimiz artıq hazır oldu. Deməli, başlapada bu atabrojev 24 saat ərzində. 24 saat ərzində orada görsənəcək. İndi biz dala qayıdırıq. Şəkli dəyişmək də həmən ki metodla da dəyişə bilərik. Onun əlavə burada biz yəni nömrəmizdə onu da dəyişə bilərik. Öz haqqımızda yazı da yaza bilərik. Bunu bildik. İndi gedirəm My Podpiski. Yəni burada biz hansısa mala görə Podpiski olsa ona görə biz yazırıq. Deməli onun əlavə və Nastroyka hissəsinə əsas daxil olub. Izminit Nastroyka daxil olub. Burada Let's Informasiya Zagruzit profil və İzminit profildir. Gəlin burada baxaq birinci növbədə İzminit profildə nədir? Sizinlə bir yerdə baxırıq, diqqətlə baxırıq. Burada göstərdiyimiz kimi bizim bütün adres, yəni təsdiqlənib, Azərbaycanlılıq bu göstərməyib. Kişi telefonumuz göstərməyib və mobil nömrəmiz göstərməyib. Ona görə biz daxil olub bura. Redaktor və digərini qoyuruq. Deməli, burada seçirik kişi. Adresi yazırıq buradan. Sizin nəzərinizə çatdırım. Bax, fikir verin. Bu adresi yazanda diqqətli olun. Adres ulusu, zadı, hamısı, poçtu və indeks. Yəni, gedir siz sizə yaxın olan poçtun indeksini yazırsınız. Və yaxud da sizin qaldığınız ərazi. Yəni, Sumqayıt yazırıq, İngilisə yazırıq. Adresə ulusu deyəndə
güce ihtiyaç yoktu. Yazmak İngiliz. Deməli, ingilisə mikrorayon nə də yazırıq? Sədiyim. M-K-R-T. Yazdıq. İndi mən burada böyük hərflərlə yazacağım. M-K-R-T. Yazdıq. Ondan sonra vergül qoyuruq. Deməli, öyrədimsə ev, yəni bina neçədirsə H yazırıq. Yazırıq, tutalım ki 50 məsəl üçün deyirəm. Və mən ondan sonra bir dənə vergül qoyuruq. Mənzil neçədirsə AP yazılır mənzil ingiliscə. Tutalım ki 5 məsəl üçün dedim, ha, məsəl üçün. Deməli belə. Mikroyonu mən biləm ingiliscə necə yazılır. Qaldı kvartal, onu bilmirəm. Yəni kimsə kvartalda qalırsa, yəni eləncə gedirsə, xahiş edirəm, yəni keçsin ingilis dili bilən bir adamın yanına, onun üçün onun adresini necə lazımdır ingiliscə bütün hamısını yazıb verəcək ki, bu dəqiq olmalıdır ki, bugün sabah sizin adresi bizə paket gələndə gedib səhv düşməsin. Deməyəsiz ki, ay, paket hanı, nə bilim, niyə səhv düşdü və s. Bax, indi nəsə deyirəm, diqqətli olun. Qaldığınız şəhər ingiliscə, qaldığınız yer ingiliscə, mən mikrorayon, bina, mənzil. Binana mənzil bilindi, ingiliscə necə yazmaq lazımdır və mikroyum sözü bilindi. Qaldı ki, kvartal və s. onu ucu ingilis dil müəlliminə və s. kimdənsə siz ayırt eləyə bilərsiniz. İndeks yerində, məsələn, azı 5000, mərkəzi poçtu yazıram Sumqayıtın, siz Bakının da mərkəzi poçtu yazarsınız. Adres sizdə dəqiq olanda artıq bu dəqiq yazdıqda. Artıq mərkəzi poçtdan özü sizin yaxın əraziyə göndərəcək. Burada nömrəvizi yazırsınız. Məsəl üçün, mənim WhatsApp nömrəmdir. 70 726 16 98 yazdım. Əgər faks varsa faks yazırsınız və yoxdursa yazmışsın. Burada hər ehtimala qarşı plus 994 yazırsınız. Sonra 70, ay 77 mən çaşdım. 77. Hə, 77 726 16 98. Yəni mobil nömrəmizə bu əlavə eləsə hər ehtimala qarşı. Çünki bu gələ bilər ki, bu ev nömrəsidir sizdə. Yəni ikisinə də bunu yazırsınız və Peredastavit sözünü burada vururuq. Diqqətli olun. Aha, vidit-ün nömrə. Aha, mobil nömrə. Deməli, bizdə burada plus olmamalıdır. Aha, plus olmamalıdır. Burada bir əmən yazın səhifələrdən plus elədim. Aha, burada bizdə profil dəyişildi. Profili düzəltdik artıq biz. İndi dala qayıdıram. Çox güman ki, burada dala qayıtma. Gərək səhifə qayıdasam. Artıq bu etdi çoxdur. Bu səhifəni yeniləyəndə görəcəksiniz ki, yəni hamısı bizdə var. Gördüyünüz kimi. Redacted profil. Aha. Aha, bunu düzəltdik deməli. Sonra adres. Əgər email poçtanı dəyişmək istəsəz, onda email poçtanı burdan dəyişirsiniz. Yəni təzədən daxil olursunuz və email poçtanı eləncəyi
değişir. Yani bu Kitaycı oldu, burada değil. Kitaycı ise seçici Rus dili. Hiçbir çetinlik olmadan. Diyor ki yani daxil olub email poçtdan dəyişməsiniz ya. Bu bizə lazım deyil. Email poçt dəyişmir, parol dəyişməsi əsas burdadır. Sonra zadat və prospekt basınız. Yəni nəsə sualınız olsa burdadır. Və poçtaya uvedomlenia gəlsin, gəlməsin. Bunu biz göstərir. Deməli burada biz bir dəqiqə. Post, follow me falan bunları düzelttik. Hamısını elədik. Əsas adresi qeyd elədik. Diqqətli olun. Deməli, poçtaya nələr gəlsin, nələr gəlməsin. Bu haqda biz tutalım ki, nəyisə bilmirik, çətinlik çəkirik. Ona görə burada Google'da Prevod var. Prevod vuruq. Mən isə indi hamısının başa salacağım. Deməli, satıcıda məktub gələndə bizə deməli, əgər satıcı məktub göndərirsə, onda bizim poçtaya məlumat gəlsin ya yox. Burada, yəni işarə qoy. Deməli, atkuluçit elədik və yaxud da fukuluçit eləyirik. Gözəm fukuluçit elədim. Deməli, patverdi, apapladı, yəni təsdiqlənəndə ödəniş məktub gəlir poçtamıza. Patvirdi dastavka gəlib çatında məktub gəlir. Bu hamısını bizdən qeydiyyatdan keçdik. Bu dəstəkdə biz AliExpress-dən qeydiyyatdan keçməyi öyrəndik. Adresi ən əsası yazmaqdan öyrəndik. Profilimizi düzəltməkdən öyrəndik. Növbəti dəstəkimizdə, növbəti dəstə biz cashback faiz kazanmaq üçün aldığımız mallara görə faiz necə faiz kazanmaq üçün hardan qeydiyyatdan keçmək üçün ən əsası odur. Ona görə biz videonu qeydiyyatına baxacaq. Əsas odur ki, birinci növbədə birinci dərsimizdə bizdə giriş oldu. İkinci dərsimizdə bizdə AliExpress-dən qeydiyyat oldu, adres yazmaq oldu. Üçüncü dərsimizdə isə, bizdə, yəni cashback qazanmaq, necə AliExpress-dən cashback qazanaq, onun haqqında olacaq. Hələlik, kimi xoşuna gəlsə like vursun, sosial şəbəkələrdə bölüşsün, hələlik.